Bu dəqiqələrdə Bakının Koroğlu metro stansiyası yaxınlığında güllə səsləri eşidilib. Sosial şəbəkələrdə yayılan məlumatlara görə insidentin səbəbkarı polisin dur əmrinə tabi olmayan Mercedes markalı avtomaşındır. Belə ki, avtomobil bir neçə postda polisin dur əmrinə tabi olmadıqdan sonra polis onun təkərlərinə ateş açaraq maşını dayandırıb. Hadisə zamanı xəsarət alan olmayıb. Bir tane şeye vuramıyorlar. Neyin bir şeye maç ediyor.